Bakı İqtisadi Əməkdaşlıq Təşkilatı dialoqun, əməkdaşlığın və regional həmrəyliyin təşviq edilməsi mövzusunda D8 media forumu başlayıb. Tədbir Medianın İnkişafı Agentliyi tərəfindən təşkil olunub. Forum D8-ə üzv ölkələrin məsul qurumlarının və aparıcı media subyektlərinin rəhbərlərini, digər yüksək vəzifəli nümayəndələri və sahə üzrə tanınmış ekspertləri bir araya gətirib. Tədbir çərçivəsində regional və beynəlxalq müstəvidə informasiya mübadiləsinin təkmilləşdirilməsi, media sahəsində əməkdaşlığın gücləndirilməsi, dezinformasiya qarşı mübarizə üzrə birgə mexanizmlərin formalaşdırılması, rəqəmsal media istiqamətində birgə layihələrin təşviqi və təcrübələrin paylaşılması məsələləri müzakirə olunacaq. Forum çərçivəsində həmçinin məsuliyyətli jurnalistika və rəqəmsal innovasiya və strateji kommunikasiya və böhranın idarə olunması mövzularında iki panel sessiyanın eyni zamanda rəqəmsallaşan dünyada media etikası, texnologiyalar, trendlər və narrativlər mövzusunda workshopun təşkili planlaşdırılır. Xatırladaq ki, forumda 8 ölkədən və təşkilatın katibliyindən 71 xarici nümayəndə olmaqla ümumilikdə 150-yə yaxın qonaq iştirak edir. Azərbaycan Prezidenti İlham Əliyev Bakıda keçirilən dialoqun, əməkdaşlığın və regional həmrəyliyin təşviq edilməsi mövzusunda D8 media forumu iştirakçılarına müraciət ünvanlayıb. Müraciəti Azərbaycan Prezidentinin köməkçisi, Prezidentin administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Hacıyev oxuyub.